Bugün Bakı Ağır Cinayetler Məhkəməsində hədə qorxu ilə tələb etmədə təqsirləndirilən Ata Abdullayevin cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, hakim Fikrət Qəribovun sədrliyi ilə keçirilən prosesdə şahid qismində telefon mağazasında satıcı işləyən Siyavuş Kərimov dindirilib. O bildirib ki, Abdullayevi 2007-ci ildən tanıyır. Daha sonra məhkəmədə qeyd olunub ki, şahidlərdən biri Ziyan Məmmədov ölkə xaricindədir. Buna görə də prosesdə onun istintaqa verdiyi ifadə elan olunub. Prosesdə Abdullayev vəsadət qaldırıb. O, şahid, Abşeron rayon icra hakimiyyətinin Masazır qəsəbəsi üzrə nümayəndəsi Şahlar Həsənovun məhkəmədə iştirakının təmin olunmasını xahiş edib. Vəsadət təmin edilib. Məhkəmə Həsənovun prosesə məcburi gətirilməsi barədə qərar qəbul edib. Məhkəmə prosesi noyabrın 30-unda davam etdiriləcək. Qeyd edək ki, Abdullayev Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən bu ilin mart ayında saxlanılıb və barəsində Sabayıl rayon məhkəməsi tərəfindən həbs qəti imkan tədbiri seçilib. İttiham əsasən Ata Abdullayev müxtəlif şəxslərdən onlar haqqında rüsvayedici məlumatlar yaymaq hədəsi ilə pul tələb edib.